Mən Nisə Qasımova. Bugün hər şeyə stop. Salam Nisə xanım. Əleyküm əsəlam, xoş gördük. Necəsiz? Yaxşıyam, əlhəmdülillah. Nisə xanım Qasımova, xalq artisti, dəyərli sənətkar, milyonların sevimlisi. Hansı sizə daha yaxındır? Bütün bu ifadələrə görə mən təşəkkür edirəm. Yəqin ki, bunlar nə şirdilməyib, nə əskildilmiş formada deyilmədi, amma deyildi. Buna görə təşəkkür edirəm. Hansı mənə yaxındır? Hamı ayrı-ayrılıqda əzizdir. Çünki dəyəri qazanmaq lazımdır, adı qazanmaq lazımdır və atanın, ananın sənə verdiyi ada soyadına layiq olmaq lazımdır. Hamısı mənim üçün dəyərlidir. Nisə xanım Qasımova, bugünkü dəyərindən, bugünkü rangından razıdır mı? Ümumiyyətlə, bir insan olaraq, yəni naşükür olmaq təbirincə desək, razıyam. Amma bugünkü şov biznesdə dura biləcəyim, dayana biləcəyim bir mövqeydən çox narazıyam. Zaman-zaman Nisə xanım Qasımova böyük qadağalarla, stoplarla üz-üzə gəlib. Belə təhlükəli rəqibsiz? Deyirəm axı, hər şeyə stop nə qədər mənə doğma gəldi. İlk öncə mən bu hər şeyə stopu eşidəndə çox doğma gəldi mənə. Çünki alışqanam stoplara. Amma stop gözəl şeydir. Yəni, müəyyən mənada səbr deməkdir. Dayan, biraz səbr ilə. Əlbəttə ki, çox qadağalara məruz qalmışam. Çox təxribatlara, psixoloji təxribatlara məruz qalmışam. Çox yol kəsənliklərə məruz qaldığım üçün Demək olar ki, neysə. Amma cavab vermədiniz, təhlükəli rəqibsiz. İstəmədən təhlükəli bir rəqib oldum mən, istəmədən. Amma qəribə bir şeydir ki, qarşı tərəf və yaxud da qarşı tərəflər bu cılız, bu çəlimsiz, bu zərif, bu kövrək, bu həssas insandan niyə qorxdular? Niyə görə qorxdular? Yəni, mən rus demişkən, aporasız idim, mən daydaysız idim, mən pulsız idim, mənə dəstək ola biləcək o, belə deyək də, bir ordunun qarşısında deyildim ki, məndən qorxsınlar, çəkinsinlər. Amma mən hiss edirəm ki, hətta bugünə qədər də müəyyən anlamda mən qorxulu bir rəqibəm. Mən bunu bilirəm. İllərdir sənətdəsiz, amma hamıya bəllidir ki, Nisə Qasımova milyonların sahibi deyil. Adi həyat tərzi keçirən, adi həyat tərzi yaşayan bir xanım sənətkardır. Bəs niyə onda illərdir Nisə Qasımova oxuyur? İmam Əleyhissalamın belə bir kəlamı var ki, əgər qiymətli, dəyərli bilmək istəyirsənsə, dəyər verdiyin bir şeydən soruş. Nisə Qasımova nəyə dəyər verir? Nisə Qasımova brilliantlara dəyər vermir, almazlara, daşqaşlara dəyər vermir. Nisə Qasımova, yəni, paçqalarla, milyonlarla pullara dəyər vermir. Onların sayı var. Amma sayı olmayan, yəni dəyərinin ucu bucağı olmayan, bizə bəlli olmayan, o rəqəmlərin bizə bəlli olmayan tərəfləri var ki, Nisə xanım o dəyərlərə qiymət verir. Yeri gəlmişkən, Nisə xanım, komersiya xarakterli tədbirlərdə iştirak edirsiniz. Yəni toylarda, şov proqramlarda müəyyən pul gətirən tədbirlərdə iştirak edirsiniz. Buna ehtiyacdan edirsiniz, yoxsa sizi istəyirlər və sevirlər deyə kimlərinsə qəlbini qırmayıb gedirsiniz? Əzizim, hər iki halda cavablandırıldı. Əlbəttə ki, mənim ehtiyacım olduğu üçün mən şov proqramlarda, toylarda, ev şənliklərində iştirak edirəm və dediyim qonorarı da alıram. Çünki buna mənim ehtiyacım var. Ehtiyacım var və eyni zamanda bir müğənni olaraq mən heç vaxt istəmərəm ki, əgər hər şeyə stop deyirəmsə, bəzi şeylər var ki, ona mən stop deməyəcəyim. Niyə? Çünki mənim bu işimin mexanizmi elədir ki, bu mexanizm əgər dayansa, sanki mən dayanmışam, onda tamamən özümə stop deyəcəyim. Sənətkar və sənətçi. Bəzən hətta biz belə qarışdırırıq.
Nisa xanım Qasımovanın yaradıcılığında belə anlar olurmu ki, yəni özünü belə deyək də, yəni özünü öz yerində görməyib. Bax, dediniz ki, sənətçi və sənətkar. Sənətçi deyəndə, misal üçün, bir peşəyə yiyələnən insanlar mənim gözümün qabağına gəlir. Məsələn, pinəçi, faytonçu, nə bilim, dükançı, ondan sonra çox çığlar saymaq olar. Sənətkarla sənətçi anlamı uyğun olsa da, mahiyyətcə, varlıqca, əhəmiyyətcə biraz bir-birindən fərqlənirlər. Nədən biz peşəkarlıq deyirik, amma sənətkarlıq demirik? Bir nümunə çəkəcəyəm. Məsəl üçün, tutalım ki, bir aparıcı, möhtəşəm, əvəz olunmaz alim Qasımovu təqdim eləyir. Titulların sayır, xalq artisti, filan mükafatların laureatı, bu cür xanəndələrin, bu cür müğənnilərin sayını mən çox sayaram. Bilirsiniz ki, onlar məmləkətimizdə var və bugün də fəaliyyətdədirlər. Çıxıb alim Qasımova demək olarmı ki, sənətçi və eyni zamanda başqa bir Bağdagülə deyəsən ki, Bağdagül də bugünlər bir sənətçi kimi qonağımızdır. Alim Qasımovla Bağdagülün arasında fərqi qoymayan aparıcıya mən nə deyə bilərəm? Bir Nisə Qasımova olaraq, əlbəttə ki, məcburi halda bir konsertdə, bir deyək ki, el şənliyində, toyda mən insanları düşürmək məqsədi ilə, yəni aşağılamaq, onları alçaltmaq məqsədi ilə bu ifadələri mən demirəm. Bugün mən deməsəm kim deyəcək kimi bir anlam var. Belə bir məkanlarda mən özümlə yanaşıb, həmin o sənətçiciklərdən görəndə və yaxud da onların yanında məni görəndə mən içimdə ağlayıram, mənə çox ağır gəlir. Niyə ailə qurmamısınız Nisa xanım? Yəni, özünüzə bab, özünüzə uyğun kimsə tapmamısınız? Yəni, görməmisiniz? Bəlkə də bu pis səslənəcək. İnsan öz kiçik bir çevrəsində olanda bunu içtərliklə etiraf edir ki, valla deyirsən, Nail, valla mənə layiq olan adam olmadı, ona görə mən ailə qura bilmədim. Bunu deyirsən. Amma milyonların qarşısında bunu demək olmur. Qətiyyən demək olmur, hərçəndə dedim. Demək olmur ona görə ki, insan hər kəs deyəcək ki, əşi, yaxşı da səndə, nüzələ bu boyda milyonlarla insanların arasında sənə ailə qurmaq təklifində olan insanlardan biri xoşuma gəlmədi. Gəldi, bəyəndim zahirən, bəyəndim işini, gücünü, səliqəsini, amma Nisə Qasımova qəlbinə tamı-tamına girə biləcək bir kəs görmədim. Məni duya bilən bir eşq aradım, fəryadım göylərə calandı dünya. Yalandı, yalandı, yalandı dünya. Nisə xanım, bir xanım kimi, özünüzü ev xanımı kimi necə hiss edərdiniz? Yəni, ailəsi, həyat yoldaşı, övladları olan bir xanım rolunda özünüzü görürsünüz? Əslində, mən bir qadın kimi, bir ana kimi, bir yar kimi, əlbəttə ki, ona uzun illərdir acımışam, susamışam ki, mən məsələn, dayanım, məsələn, bir peçin arxasında özümün icad elədiyim yeməkləri bişirib. Bunu ara-sıra eləyirəm.
Yəqin ki, məni ailəm də bağışlayar, uşaqlarım da, nəvələrim də, çevrəm də bağışlayar. Bunu eləyirəm. Amma bir niskil var. Bir niskil var ki, onu etiraf eləmək olmur, onu demək olmur. Onun kəlmələri yoxdur, onun cümləsi yoxdur. Bilirsiniz, olur bəzən ki, mən nə üçün mətbəx verişlərini sevmirəm, o mətbəx verişlərinə gedə bilmirəm. Mən allergiya tutur, mənim əsəblərim yerindən gərilir. Orada çıxıb bir qadın kimi, ev qadını, ev xanımı kimi nümunə göstərirsən ki, bunu belə hazırlayarlar, bunu belə və yaxud da dayanırsan, orada bir qəlbimdə bir qırıqlıq var. Bəlkə öz günahımdır, bəlkə taleyimdir, bəlkə də bu mənim xoşbaxtçılığımdır, bilmirəm. Amma onu bilirəm ki, o yoxdur. O yoxdur. Və bundan sonra olmayacaq o. Və necə deyim? Heç nə deyil. İsa xan, bir məsələyi də aydınlığa gətirməyinizi istərdik. Üzr istəyirəm ki, sizi kövrəltdim. Deyilənə görə sizi sevənlərdən biri sizin acığınıza bizim məşhur sənətkarlardan biri ilə ailə qurub. Bu düzdür. Vardı belə bir şey. Vardı belə bir şey. Məsələn, telefon zəngi oldu. Sevgisini etiraf elədi, izləyirəm, çox xoşum gəlir, filan heç məkan. Sonra, əlbəttə ki, bilirsiniz, insan ailə quranda, o bir-birinə uyğun gələn tiplər var da. O deyil, mənim tipim deyil, mənim zövqümdə deyil. Adam təqdirə layiq insandır, yəni ki, o cür insanlar rədd olunmurlar. Sadəcə, kübarcasına etirazı bildirirsən. Harçəndə mən o vaxtları dərisi oydum, kübarcasına bildirmədim etirazı. Çox sərt bildirdim və əlbəttə ki, adam da ailə qurmalıdır, getdi, evləndi. Nisa xan, bugün nəyəsə stop dediniz, elə buradaca. Nəyə mən stop deməliyəm ki? Həyat mənim yerimə o qədər stoplar gətirir mənim qarşıma ki, artıq mən deməyimə yer qalmır.